Əhd müvafiq tələblərə əməl etməklə elektron informasiya sistemlərinin köməyi ilə bağlanırsa bu halda yazılı əhd hesab olunacaq. be.az xəbər verir ki, bu prezident İlham Əliyevin tətbiqi barədə fərmanı müzdəllədəki mülki məcəllədə dəyişiklik təşəbbüsünü tapıb. Qanun asansa əhd müvafiq tələblərə əməl etməklə elektron informasiya sistemlərinin köməyi ilə bağlanırsa bu halda yazılı əhd hesab olunacaq. Məcəllədə bu müqavilədə ayrı qayda nəzərdə tutulmayıb la borcunun bu məbləğini ödəməsinin gecikdirilməsinə görə kreditorun tələb edə biləcəyi məbləğ məhdudlaşdırılır. Bu halda gecikdirilmiş vaxt üçün gecikdirilmiş məbləğə görə illik 5%-dən çox olmama şəti ilə qoyulur. Həqiqət o cümlədən müqavilə ilə bağlı bir sıra tələblərin, habel növləyinin icrası ilə bağlı bir sıra müddəaların yalnız müqavilə ilə deyil, eyni zamanda məcəllə, qanun və digər normativ hüquqi aktlarla tərcümənməsi zərurətini nəzərə alaraq bu barədə müvafiq maddələrə düzəlişlə təqdim olunur.